47 illik ömrünün 38 ilini kino ilə bağlayan çəkdiyi Fəryad filmini görmək özünə qismət olmayan Ceyhun Mirzəyev. 1946-cı il 9 apreldə Ağdamın Abdal Gülablı kəndində atası Cəmil Mirzəyevin ikinci evliliyindən dünyaya gəlib. Bəzi mənbələrdə Bakıda doğulduğu da qeyd edilib. 3 yaşı olanda atasını itirir. Bakıda oxuduğu məktəbə rejissor Tofiq Tağzadə gəlir. Şəhəli, plov soyur. Gəlsənə. Bundan sonra kimi inanırsan? Nə olur? Necə nə olur? Ceyhun Mirzəyev onun gözündən yayınmır. Durasan, bura sökə. Gün tepənə döyə döyə. 9 yaşlı Ceyhun ilk dəfə 1955-ci ildə görüş filminə çəkilir. Bu sənə adam bağışlayır. Əsi yaxı. Ögey anası bağışlayır. 3 il sonra ona böyük şöhrət gətirən Ögey ana filmində sərt, inatçı və xeyirxah İsmail obrazını yaradır. Məni də apar. O uşaq ikən Koroğlu, Matteo Falcone. Saat. Ardındır. Serjant əmi bağışladı. Əsil dost. Bircə-bircə balı qulağa yığıb boyunbağı düzəldirdi ki, qonşunun qızı Bilqeysə bağışlasın. Qara qağayı kimi filmlərdə maraqlı obrazlar yaradır. Ну о том, как мы здесь учились, вы знаете сами. Həmin vaxt Ceyhun Mirzəyev artıq bütün SSR-də uşaq rollarının mahir ifaçısı kimi qəbul edilirdi. Спасибо, ребят. Спасибо. 1962-ci ildə SSR istehsalı olan Companeros filmində çəkilir. Gracias, compañeros. Bir müddət kinostudiyada assistent, rejissor köməkçisi kimi də çalışır. Dövlət İncəsənət İnstitutunun rejissorluq fakültəsini bitirir. Təhsilini sonradan Moskvada davam etdirir. Anamın gözləri yoldadır bircə cümanı. Yenilməz batalyon, dəli kür. O ayələri bilməsən, günah iş görəcəksən. Öləndə də cəhənnəmlik olacaqsən. Tez, yubanma, tez elə, tez. Yol əhvalatı. Adil, gələndə bir daha saloçka al gəti. Bu nədir verirsən, anlatma da, burada heç uçar. Qanlı Zəmi və s. filmlərdə müxtəlif obrazlar yaradır. Yaxşı işimə görə 2 orden almışam, 3 fəxli fərman. Ceyhun Mirzəyev bədii rəhbəri olduğu Mozalan satirik jurnalı üçün sujetlər də yazır. Sən acəb eləmirsən, 5 bərəkəllə. Ancaq bunun məsələ nə dəxli var? Dedim ki, mənim ştatımda Mesta niyə... Onun güclü parodiya qabiliyyəti. Nə deyirəm ki? Mozalanın başlığında olan arı vızıltısı səsi də ona məxsus olur. Ceyhun Mirzəyev 1973-cü ildə Lidiya adlı xanımla ailə qurur. Və bu evlilikdən bir qızı dünyaya gəlir. İsrafil, ay İsrafil! Yadımdan çıxdı, xoşbəxt olsun! Rejissor kimi ilk işi Bəyin Oğurlanması filmində olub. Bu filmə o Vaqif Mustafayevlə birlikdə quruluş verib. Sonuncu filmi isə 1993-cü ildə ekranlaşdırılan Fəryad filmi olub. Yarın xəlvətdə yarıdım, hələ tələstim yavaş, yavaş. Yarın xəlvətdə... Bu filmdə də Ceyhun Mirzəyev İsmail obrazını canlandırır. Ögey anadakı İsmail böyüyüb vətənini müdafiə üçün döyüşə yollanır. Bütün dünya bilir. Amma filmin çəkiliş prosesində keçirdiyi sarsıntılara görə aktyorun səhhəti pisləşir. Kinostudiyada halı dəyişən aktyoru təcili evə gətirirlər. 47 yaş olmasına bir ay qalmış Ceyhun Mirzəyev qəfil vəfat edir. Filmi görmək və səsləndirmək ona qismət olmur. Ceyhun Mirzəyev Yasamal qəbristanlığında dəfn olunub.